Sevgi Stüdyosu təqdim edir. Şıxdır yaxamdan, göz önündən atan yatdır fəlvan. Hər xalqın sevimli musiqisi var. Bizim xalqa çox əzizdir muğamat. Hər xanəndə üzə bilməz qoynunda dalğalanan bir dənizdir muğamat. Sən isyan eləyən cahargaha bax. Zabulda, seycahda, dərdə haba. Ay ixtiyar müəllim, nadanlar nə bilir nədir muğamat? Qanan üçü, misilsizdir muğamat. Qanan üçü, misilsizdir muğamat. Sağ olay şəhətlə, yaşa qardaş, səsin var o. Açılmadı paxırı. Qalaylanıb açılmadı paxırı. Bu dünyanın düzəlməyə getdi ta. Bədəməldən belə gəlib axırı. Bu dünyanın düzəlməyə getdi ta. Haqqın oxu daşa dəyib, a qardaş. Haqqımızı yeyə yeyib, a qardaş. Nə hər kəslər elə əyib, a qardaş. Bu dünyanın düzəlməyə getdi ta. Qurt dolana gövdə olub öz içim. Ürəyimdə dərd boy atıb bir biçim. Məmməd Araz, Quran gətəndə üçün bu dünyanın düzəlməyə getdi ta. Bu dünyanın düzəlməyə getdi ta. Onda qalacaqdır sözüm ağızda. Aysa bu kara gəlməyəcək qələm kağızda.
Sən bezəcək roğuna qızda Şəkər olmayacaq lazım bir gün Mən bilməzdim yana bilər, sına bilər Mən ürək ürək kimi saxlamadım Bilməz idim bir baxışdan dona bilər Mən ürək ürək kimi saxlamadım Toya yasaq, heylə şərək yür dedim Öz qəlbimə paralanmış cüyür dedim Qızdın alı, ay əşək mən Kim orada üşür dedim Mən rəy ürək kimi saxlamadım Sağ olay Nizam tərəziymiş, nizam qurğuymuş Pərsənc ata-ata əydi dünyanı Halallıqla yollu puşmayası Haram qata-qata əydi dünyanı Tamahçüd elədi susadıq qana Neçə yerdə yara vurduq cahana Göydə yaradana yerdə insana Yalan sata-sata əydi dünyanı Vaxt olub bir kəlmə sən öz sözünə Elin axsaqqalı qan barışdırıb Babalar dünyadan köçəndən bəri nəvələr çox şey ucuzlaşdırır. Yalan pozulubdur mizan tərəzi. Halala min haram qatılır indi. İnsanlıq bir dəstə göyərti kimi az qala bazarda satılır indi. Yalan ayaq tutub yeriyir daha. Böhtan ağacının demə barı yox. Bir ana bətindən dünyaya gələn. Vallah qardaşı, qardaşa itibarı yox. Qardaşın qardaşa itibarı yox. Sağ olayın Şəmbərli, parmaqları var olsun. Sağ ol Şəmbərli, yaşaq. Əzirəm binaya dəyər qaşlarına təzə bəy minaya Bir günə dəymə Sizin bugünkü toydunuz Vallah binaya
gözlərinə qurban ol.